الحمد لله الذي لا يبلغ مدحته القائلون ولا يحصى نعماءه الأطون ولا يؤدي هكه المجتهدون الذي لا يدركه بعد الهمم ولا يناله غوص الفتن ثم الصلاه والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المنتخبين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد فبسم الله الرحمن الرحيم اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة veliyam vahafidan ve waqaidan ve wa nasidan wa dalilan wa ayna hatta tuskinahu ahlu daka tu'a wa tumtahu fiha tawilan salamun aleykum wa rahmatullahi wa barakatuh deyerim mu'minler bir nece defa sizlernle ehlibeyt aleyhissalamın babullah olması barədə danışmışdı babullah yəni allah qapısı ehlibeyt aleyhissalamın Allah qapısı olmağı haqqında sizlə söhbət eləmişdik və bunu da demişdik ki, Allah sözü müstəcmi ulus sifatihdir. Yəni Allahın bütün adlarını özündə daşıyan adına Allah deyilir və Allah qapısı dildikdə Allahın bütün adlarının qapısı nəzərdə tutulur. Ruzi qapısı Allahın adı Rəzzaqdır, ruzi verəndir. Gafurdur, bağışlayandır. Yəni bağışlanma qapısı Səbir də Allahın bir adı, yəni səbir qapısı. Allahın adları ki çoxdur, Rəhimdir, Rəhim qapısı. Babullah deyəndə Allah qapısı deyəndə Allahın nə qədər adı var, o adların hamısının qapısı nəzərdə tutulurdu ki, bu Əhləbeyt əleyhissalamdır. Əhləbeyt Allahın qapısıdır. Yəni Əhləbeyt Allahla bəndələr arasında bir qapıdır. Bir möhtəşəm ziyarətnaməmiz var. Ziyaret-i Camiə-i Kebirədir. İmam Hadi alayhi salatu vesselamın ziyarətnaməsidir. Ən möhtəşəm ziyarətnamələrimizdən biridir. Təsəvvür edin, Əhli Beytin fəzilətlərinin hamısını bir yerdə öyrənmək istəyirsənsə, bu ziyarətnaməyə müraciət edə bilərsən. Düz 420 ədəd orada Əhli Beytin fəzilətləri zikrlənib. O 420 ədəd fəziləti əla gətirmək üçün azı bir 100 200 dənə kitab oxumalısan ha. Amma onlar bir dənə ziyalət ed Camii Kebirən içində mövcuddur. Yəni yığılıb ora. Həmin bu ziyalətnamədə İmam Hadi əleyhissalam Əhləbeyt barədə buyurur ki: "Vəlbabul mübtələ bihin nas". İnsanların sınandığı qapıda sizsiz. Allah bütün mövcudatı, varlığın hamısını sizlə sınayıb sözün gözəli və daha şiddətlisi budur ki hətta Allah peyğəmbərləri belə əhləbeytlə sınayıb və izib təla İbrahimə rəbbuhu Rəbb-i İbrahimi imtihan elədi bir kəlimətin kəlmələrlə İmam Sadiq əleyhissalam bülkü o kəlmələrdən məqsəd bizik Bu nöqtəyə diqqət eləyək niyə qapı təşbihi vurulub? Babullah niyə deyilir? Niyə qapı təşbihi vurulur, misalı vurulur? Xudavəndə Mütəal, sadəcə bir dənə qapını döyün, elə biləcəklər. Xudavəndə Mütəal Bəqərə surəsinin 189-cu ayəsində buyurur. Bir dənə diqqət eləyin, gözəl insanlar. Və leysəl birru biən ta'tul buyutə min zuhurihā yaxşı şey deyil, yaxşı sayılmaz. Yaxşı əməl deyil evə onun arxasından daxil olmaq. Və lakin el birrə menit təqva, yaxşı əməl və təqvalı olmaq budur ki, yaxşı olmaq, yaxşı şey təqvalı olmaqdır. Və tulbuyuta min abvabiha. Əbə qapılarından daxil olun. Və təqullah Allahdan qorxun. Ləəlləküm tuflihun bəlkə nicat tapasız. İndi diqqət eləməsin heç nə. Diqqət eləməsin üçünə m, alımda səs gəldi, çox Allah mənə şəfa versin. Məsələ budur ki, Allah de, gəlin oturun burada Abbas, Abbas gəlin oturun burada. Allahumma salli Allah. Allah, ala Muhammad. Allah Tebarake ve Teala buyurur ki evlərə qapısından daxil olun. Evlərə qapısından daxil olun. Yaxşı əməl deyil evlərə arxasından daxil olasız, damından içəri girəsiz. Ağıl da bunu deyir ki, evə qapısından girərlər. Evə qapısından daxil olarlar. Arxadan daxil olmaq üçün ya gərək divarıdan aşasan, ya gərək divarı sındırasan, içəri girəsən. İndi Burda Allah insanların bildiyi şeyi bəyan eləyir, yəni. Yəni insanlar bilmir ki, evə qapısından girəllər, damından atlanmazlar və ya divar söküb evə girməzdlər. Xeyr. Burda Allah başqa şeyi şarh edir. Bu ev başqa evdir. Burda ev evdən söhbət gedir. Bu ev başqa evdir. O evləri nəzərdə tutmur. Burda evdən məqsəd tohid evi, risalət evi, əxlaq, iman, Quran evidir bu ev. Mənəviyyət evinə daxil olmaq üçün və ki daxil olmaq istəsənsə, bu evin qapısını tapmalısan. O evdə kimlər var, onların yolu ilə getməlisən. Allah bunu çatdırmaq istəyir. Əsbəqi birə nəbatə nəql edir. Kuntucalisən indi də Əmirül Müminin Əleyhissalam. Məndir oturmuşdum bir dəfə Həzrəti Əli Əleyhissalamın yanında. Fəca İbnül Kəvvā, İbnül Kəvvā gəldi dəqələyə əmirü'l-möminə cədi ayməmənə əmiri qulullahu əzzə vəcəl Allahın bu sözü var e Quranda leysel birribən ta'tul buyutə min zuhurihā və lakin nel birrə menittəqā vətul buyutə min əzbābihā Allah ki Quranda deyir evlərə arxadan daxil olmayın bu yaxşı şey deyil yaxşı şey təqvalı olmaqdır və evlərə qapısından daxil olun bu ayə var e Quranda Allah burada nə demək istəyir Və qala alayhi salam İmam dedi: "Nəhnul buyut", o evlər bizük. O ev bizük. Əlləti əmərəllah an yutā min əvvābiha, hansı ki Allah əmr edib o evə qapısından girincədir. Və nəhnu bābullah. Biz Allahın qapısıyıq. Və buyutuhu, və Allahın evləri bizük. Əlləti yutā minhu, hansı ki nə gəlir ordan gəlir. Fəmən bāya'anā, kim bizlən bəyyət eləyə و اقر ب ب ولايته. bizim vilayətimizi iqrar eləyə. deyə ki mən Əli Şiyəsiyəm. Fəqət ətəl buyutə min əbəbi. o adam evə qapısından girib. və mən xalefənə. kim bizə müxalif ola. və fəddəl əleynə geydənə. bizdən başqalarını bizdən üstün görə. fəqət ətəl buyutə min zuhuriha. o evə arxasından gedib. O ev bizök Allah deyir ona qapısından daxil olun. Bizə xilaf çıxan həmin evə damlanaşib, divarını sındırıb, ya necəsə o cünnə daxil olub. Ehticaz kitabı mərhum Təbərsi, cilt 1, səhifə 227. Həccin mənbəidir. Yalnız oğru evə qapısından yox, divarından daxil olar. İmam Baqir əleyhissalam bir dəna işarəsində oğrunun kim olduğunu bildirib. Deyib oğru kimdir? Piyana qəşəng işarə vırıb Arif adamlarsınız maşallah deyib ki işarəyə bax Serequ akrema ayetim fi kitabillah Allahın kitabında ən hörmətli ayəni oğurladılar. Hansı ayədir? Bismillahirrahmanirrahim dedilər bismillah Quran tərkibindən deyil. Bismillahsız surəyə başlayanlar kimdir? Namazlarına fikir vermisiniz? eve kapısından girmeyenlerdiler ki onlar işare ile ki eve kapı, kapısından girmeyenler kimlerdiler. Allah namaz başlıyor. Allahu Ekber. Biraz pauza verir sonra. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Bismillah. Ne dedin? O kesler kim? Başkalarının vilayetin, Ali aleyhi vesselamın ve selamın vilayetinden qabağa saldılar. Bunlar olardılar. Əziz möminlər. Bütün peyğəmbərlər Allahın qapısıdır. Xahiş şey edirəm diqqət elə. Nə olar ki? Diqqətlə qulaq asın, qəşəng izah eləyəcəm. Bütün peyğəmbərlər Allahın qapısıdır. Bütün peyğəmbərlər. Yəni Allaha tərəf açılan hidayət və həqiqət qapısıdılar. Onlar Hər biri peyğəmbər öz qəvminin Allah ilə arasında qapısı idi. Hər bir peyğəmbər. Hər bir peyğəmbər öz qəvmini əlindən tutub Allahı aparan bir şəxs idilər. Gəlmişlər hidayət eləsinlər. Hər biri bir qapı idi, hər biri. Lakin və lakin bu peyğəmbərlərin özlərinin də Allah'a yetişmək üçün qapısı olur. Ki o qapıya tərəf üz tutublar. Bu peyğəmbərlər hətta o qapıya tərəf üz tutublar. Əbu Zər Qəffarı nəql edir. Böyük kəramətli gözəl sahabi. Kuntu jalisən inda Nebiyyin zata yəmin fi manzili Umm Salamə bi Rasulillah. Bir gün Umm Salamə və peyğəmbərin evində peyğəmbərin yanında əyləşmişdim. İzdaḫala Ali ibn Abi Talib. Bu zaman Həzrət Əli alayihissalam daxil oldu. Fa aşraqa wəcuhu. Peyğəmbər üzü parıldadı. Elə bir 100 ildir görmürdüm. Hər gün gördüyün şəxsdir ha? Fa aşraqa wajhuhu Peyğəmbərin üzü parıldadı. Nurən, fərəhən. Nurdan və sevincdən Peyğəmbərin üzü parıldadı. Bi axīhi wə ibn ammihi Qardaşı və əmisi oğlunu gördüyünə görə, Əl-Əsrəlamı gördüyünə görə. Summa zamməhu ilayhi, sonra yapışdı ona ona sıxdı sinəsinə va qabbala min baina aynayhi iki gözlünün arasından öpdü summa iltafata ilayya sonra üzün mənə döndərdi feqale ya aba zar ata'rif hada daxil ata aba zar bu içəri girəni tanıyırsan bilirsən kimdir aleyna haqqı ma'rifətih olduğu kimi tanıyırsan haqqı mərifəti lazımı formada tanıyırsan Qalə Əbu Zərfə qultu Əbu Zərid dedim Yəbnə Rasuləllə Ya Rasulallah haza əxuk bu sənin qardaşımdır ibnə əmmək Əmin oğludur və zəvcü Fatimə əlbətun bətul olan Fatimənin yoldaşıdır o Əbu Hüseyn və Hüseyn Həsənin Hüseynin atasıdır Səyidə şəbabi əhlil-cənnə hansı ki o Həsənlə Hüseyn cənnət cavanlarının anasıdır Peyğəmbər buyurdu ki Demədə düz tanıyırsan. Peyğəmbər belə davam elədi. Fə qala Rasulullah, "Haza al-İmamul Azhar." Bu ən parlaq İmamdır. Ən nurulu İmamdır. Azhar Zəhra Azhar bunlar bir sözdür, parıltılı. Fatime Zəhra sallallahu əleyha zəhra deyilir. İmam Sadiq elə başqa bir çox açıqlaması var. İmam Sadiq elə deyir ki, Ona görə Fatime Zehra Zehra adlanıb ki, namazda mihraba duranda onun nuru ulduzları işıqlandırırdı. Dünya bunu görə bilmir ha. Axirət görəcək bunu. O boyda cənnətin hər yerini nur bürüyəcək. Bunu demişdim də. Bütün cənnəti nur bürüyəcək. Cənnət nə boydadır? Nə boydadır cənnət? Allah elə möminlərə cənnətdə torpaqlar verəcəklər, verəcək. O torpağın biri yer köləsi boydu olacaq. Görüncə cənnət nə boydadır? Möminlər görəcəklər ki, işıq yayılır hər yerə. Deyəcəklər: "İlahı, demişdin, burada nə soyuq var, nə günəş var. Bu nə işıqdır?" Onlar Allah nə deyəcək? Deyəcək, "Bu günəş deyil. Bu Əli ilə Fatimə cənnət bağlarının birində oturublar, söhbət edirlər, gülüşürlər. Onların dodaqlarının arasından çıxan nurdur bütün cənnəti tutub. Gör nə boydadır da cənnət, hamısını tutub. O yer yer kürəsi bu məhdə ilə onu göstərə bilmir. Amma ora göstələcək. Orda görəcəyik. Əli İmamul Əzhar o ən parlaq imamdı və ramullahil ətval Allahın ən uzun nizəsidir və babullahil əkbər demədi babullahil kəbir. Allahın böyük qapısıdır demədi. Ən böyük qapısıdır. Allahın ən böyük qapısı Əli rəzıallahu anhu-dur. Demək, Əkbərun əbwab, yəni qapıların ən böyüyü Allah qapılarının ən böyük böyüyü Əli rəzıallahu anhu-dur. Süleym ibn Geyz deyir ki: "Səlmandan eşitdim. İnna Əliyən əleyhi səlam babum. Əli əleyhi səlam bir qapıdır. Fətəhəhullah Allah açdı bu qapını." Mən daxiləhu kana möminən. Kim o qapıya daxil olsa, içəri gilsə mömin olar. Və men xərcə minhu kana kəfirən. Kim o qapıdan çıxsa kəfir olar. Süleymi ibnə Qeyse Hilali səhifə 168. Əlbəttə tərcümə ilə demirəm, ərəbisi ilə deyirəm. Tərcümə də de olunub bu kitab. O kitab haqqında bir dən bir söz deyim sizə, eşidin. İnşallah o sözdən sonra gəbə kitab alarsınız. İmam Sadiq buyurur, kimdə bu kitab yoxdur, bizim haqqımız necə bilmir. Vəssalam. Arxasında da yazıblar kitabın, tərcüməyiliblər. Arxasında da o cümləni yazır. Məhəmməd Sadiq buyurur, kimdə? Bizdə, kimdə bu kitab yoxdur? Adı nədir? Adı nədir? Əhsən. Hə, Ali Muhammedə sillallahu alayhi və səlləmədir adı. Kimdə bu kitab yoxdur? Bizim haqqımızı heç nə bilmir. Usuli Kafi dediyim hədisin mənbəyi Usuli Kafi cildi ki, səhifə 388. Diqqət eləyək. Hər şeyin ziddi var. Nurun, işığın ziddi zülmət qaranlıqdır. Gecənin ziddi gündüzdür. İman kəlməsinin ziddi nədir? Xuda ben de mütal. Səcdə suresinin 18. ayəsində iman kəlməsini və onun ziddini bəyan edir. Əfəmən kaunə mu'minən kəmən kaunə fasiqən la yəstəvun. Əfəmən kaunə mu'minən kəmən kaunə fasiqən la yəstəvun. Müminlə fasiq eynidir mi? Müminlə fasiq. Xudavəndi mütal. Bu ayədə Müminin fasiqlə müqayisə edilir ki, fasiqdən məqsəd kafirdir burada. Hədis və ləvayətlərdə saysız hətta qeyd edilib ki, mömin o kəsdir ki, Əhləbeytə alayhissalamın vilayətinə iman gətirmiş olsun. Nəqədə var ha, sayı hesab yoxdur. Vəl-Asr surəti. Bismillahir-rahmanir-rahim. Vəl-Asr andosu nəsrə. İnnal insani lafi xusr. Bütün insanlar ziyandadır. 4 xüsusiyyəti özündə daşıyan insanlardan başka bütün insanlar ziyandadır. Dört hususiyeti özünde taşıyanlardan başka. İlla lezine amenu ve amlu salihat ve tevasav bil hakkı ve tevasav bil sebef. Dört İman getirenlerden başka, emel salih edenlerden başka, hakka davet edenlerden başka, sebre davet edenlerden başka. İmam Sadık Aleyhisselam buyurur ki, illa allazina amanu yani amanu bi vilayeti amirul mu'minin iman getirenlerden başqa yani ali'nin vilayətinə iman getirenlərdən başqa, yani başqa. amilus salihata bu yolda həmin o iman getirenlər bir-birlərlə elədigi kömək watavasau bil haqqi haqqı yani aliye salama dəvət edənlərdən watavasau bisabri ali şiyəsi olmaq səbir tələb edir ki bu yolda min də nə söz deyəcəklər olaraq səbrə dəvət edənlərdən başqa ki səbir rol ali şiyəsi oldunsa Ağ günüvü, ağ əskini qara əskiyə bürüyəcəklər ki, tarix boyu belə olub ha. Həqiqət budur ki, imanın rükünü imamət və vilayətdir. Hər kəs bu vilayətdə değilsə, mömin deyil. Mömin değilsə, artıq küfr sinifindədir. İmam Haderə salam ziyalet-i Cami-i Kəbirədə, baxsın Mən ətakum necə? Kim gəldi sizə tərəf nicat tapdı. Wa men lam ya'tukum halake. Kim sizə tərəf gəlmədi, halakıldı. Ziyarətə cəmiə -i səğilədə İmam Rıza deyir. Mən arəfəkum, arəfəllah. Mən cəhiləkum, cəhilallah. Sizi tanıyan Allahı tanıyır. Sizi tanımayan Allahı tanımır. Nöqtə. Bu kəlam Həzrət Peyğəmbər sallallahu əleyhi və səlləm-in kəlamı ilə də tam bərabərdir. Peyğəmbərin bir dən kəlamı var. Yazılmayan kitab yoxdur. Qeyd olunmayan kitab yoxdur. Hər yerdə qeyd olunur. Mən ma'ata və ləm ya'rif imam zamanı he ma'tə miitə cəhiliyyə. Hər kəs öz zamanəsini imamını tanımadan ölsə onun ölümü cəhiliyyət ölümü kimi. Cəhiliyyətdə məqsəd müşriklərdir ha. İslamdan qabaqçı dövrə cəhiliyyət deyirlər. Hər kəs öz zamanəsini imamını tanımadan ölərsə nədir o? Cəhil, yəni müşrikdir öz zamanasının imamını tanımadan özü. Mənim zamanımın imamı məlumdur. Bu hədis səndə də var, məndə də var. Sənin kitabında var bu hədis, mələkdəm də var. Biz də neçə növ var sənin kitabında? Bir hədisin budur ki, zamanasının imamının bayəti boynunda olmadan ölen adam kâfirdir. Bu sizin kitabınızdadır. Sənin kitabında qeyd olun. Mənim zamanəmin imamı məlumdur. Sən zamanının imamım kim? Bilərəm məcbur qalıb cavab verəcəksən. Deməyön, burada çəklik var. <laughs> Onların zamanəsi imamları məlumdur. Kimlərdi məlumdur, tapmalıdır, deməlidir. Bir tər deməlidir, altından çıxa bilməz. Allah rəhmət eləsin. Allama Əmini Rəhmətullah Taala el-Qədri müəllifi. el-Qədri müəllifinin də əhli sünnət alimlərinin arası cur imiş. Arada bir gəlib deyilmişlər ki, gəl, gedək bir oturaq yemək yeyib lan eləyək. Bir dəfə də gəliblər Allama Əminiyə deyiblər ki, bir də nə yığıncaq eləyək, ocaq yiyib içmək olsun, belə ehsan səfrəsi gəl iştirak elə. Əllami Əmini şəhər kəsir ki, söhbət elənməyəcək, başqa söhbət elənməyəcək. Yeyəcəyik, içəcəyik, danışacağıq, durub çıxıb gələcəyik evimizə, eşimizə. Bunlar dillər razıdır. Düz 80 nəfər 80 nəfər hədis hafizi, əhlis sünnət alimi yığışıb Əllami Əmini də tək-tənha bulan yandı. Yemək qutalandan sonra dillər ki, Gəlin hələmiz bir dənə hədis deyək. Allaha mənim demişdiyim şəxslə çox dini söhbət eləmirik, heçlə danışmayacağıq. 80 nəfər hafiz oturmuşuq burada. Gəlin hələmiz bir dənə peyğəmbərdən bir dənə hədis deyək. Otur həzcandan otur. Hələmiz bir dənə hədis deyək peyğəmbərdən, əhləbeytdən və s. Bunlar hərəsi bir dənə hədis deyir, gəlir, çəkir, gəlir, gəlir, yəri çatır. Əllama Əminyə növbə çatanda deyir ki, ay hədis alimləri, bu beynimiz hədislə qeyniyirsiniz ki, hafiz olublar doğrudan da. Qəbul edirsiniz Peyğəmbərdən ki, ya mən məta və olam, ya ərif imamə zamanı he məta mi təcəhəliyyə kim im zamanəsi imamı tanımadan ölsə müşrikdir, kəfirdir. Bunu qəbul edirsiniz? Hamsudlar ləbbəyə şəbətəklə Peyğəmbər. -ləb -ləb Deyin bir dəfə mənə din görən Fatime Zəhra zamanəsi imamı kimdir və kimə bəyət edəcək? Sizə kimə bəyət eləmirib. O doğrudan imamçundur Fatime Zəhra müşrik dünyasını dəyişib. Əstəğfirullah, nə əuzü billah nə səciyədir bəllə diylər, deyə, deyə bilmir axı. Dir durdular, hamısı çıxdılar, getdilər. Əlami Əmin oturdu, qaldırdı. Hamısı, yəni ki, bu sualın cavabı yoxdur. Bəli, bir gün İmam Hüseyn əleyhissalam, İmam Hüseyn əleyhissalama bir nəfər sual verir. "Və məxalaktul cinne vəl insə illəliyəbətun." İnsanları və cinləri yalnız mənə ibadət etsinlər deyənə yaratdım ayəsi haqqında Allah ki, deyir ha. İnsanları və cinləri mənə ibadət etsinlər deyə yaratdım. Ayəsi barədə sual verirlər. İmam cavab verir. İnəllaha cəllə zikru. Yadı çox uca olan Allah, zikri çox uza olan Allah, ma xələqəl ibadə illə yərifuhu. İnsanları yaratdı, bəndələri yaratdı ki, Allaha tanısınlar. Allahi tanısınlar deyə bəndələri yaratdı. Fə izə ərifuhu əbəduhu. Kim Onlar Allahı tanısalar, Allah'a ibadet eləyərlər. Allahı tanımırlar. İnsana dördən Allah tanımır da, tanısalar mütləq ibadet eləyərlər. Fə <laughs> izəbəduhu, Allah'a ibadet elən həqiqi mənada Allah'a ibadet eləsələr, istəğna, istəğnə bi ibadətihi an ibadəti min səbəhi. Həqiqi mənada Allah'a ibadet eləyən Allahdan qeyrisinə ibadet eləməz. Allahdan qeyrisinin bəndəsi olmaz. Şeytanın və şeytan sifət kimlərinin bəndəsi olmaz. Həqiqətən Allah bəndəsi olan adam. Fəqalə ləhur rəculun. Bir kişi dedi ona. Yəbnə rəsulullah, bi əbi əntə və ümmə, ata mənam sənə qurban olsun ay peyğəmbər balası. Fəma mərifətullah. Yaxşı, sən dedin ki, Allah insanları yada yaradıb Allahı tanımaqdan ötürü mərifətullah deyirlər də buna. Bəs mərifətullah nədir? Nədir mərifətullah? İmam dedi: "Qala ma'rifatu ehli kulli zaman imamuhum. Ma'rifatu Allah odur. Hər bir insan öz zamanasının imamını tanısın. Ellazi hansı ki yecbu alehim ta'atu, hansı ki onun itaəti onlara vacibdir. Ona itaat etməy vacibdir. Öz zamanasının imamını tanıyan adam ma'rifetullah məqamındadır. Yəni Allahı düz tanıyır. Niyə? Çünki zamananın imamı deyir axı sən Allahı necə tanımaq lazımdır?" Allah olaraq tapşırıb İmam Allahı necə tapşırmaq, tanımaq lazım olmağı. Onlara tapşırır ki, sən tanıtdır cemaata, siz tanıtdırın məni Allah. Mən Allahı siz tanıtdırın, siz Əhli Bey tanıtdırın. Sən onlardan öyrənməsən, başqasından öyrənsən, olmayan öyrənəcəksən də, Allah olmayan öyrənəcəksən. Diqqət buyursan? Sən Əli Əleyhissalamdan gəlib Allahı soruşmasan, gedib başqasından soruşsan, Allah olmuyanı sənə deyəcək. O elə sözlər deyəcək ki, Allah deyil. Necə ki deyir. Necə ki nə ne istəyirsən deyir. Oyuncaq elinib Allahı. Dəfələrlə misal çəkmişəm. Əhməd Əhməd ibn Həmbər. Əhməd ibn Həmbəl ha. Bax. Deyir ki, 99 dəfə Allahı yuxuda görmüşəm. 100-cü dəfə görsəm, falan sual verəcəm ona. Və Allahın necə görüb vəsf edir? Vəsf edir necə görüb Allah? Paltarı uzun dörğü sadı. Üzünə tük çıxmır. Saçı uzundur. 2 dənəli var, ikisi də sağdan çıxır. Allah dilməyə yaxınlaşdı, yaxınlaşmadan eşitməsin də onu. O mühtərin üleməsidir. Mənnə danışdı, danışmadan. Əlimdən tutdu, tutmadan. O ustaddadır ki, onda mən də səninlə söhbət elədim, söhbət eləmədən. <laughs> İmamın bu cümlələrdən möhtəram arzı nə idi bu hədis oxuduq İmam Sə ilə? Budur ki, yaranışın və xilqətin fəlsəfəsi Allahı tanımaqdır. Məʾlifət hasil olsa, nəticəsi ibadətdir. İbadət hasil olsa, nəticəsi Allahdan qeyrilərindən ehtiyacsız olmaqdır. Allaha bəndətlik insana, başqalarına möhtac olmamaq ruhiyyəsi verir. Allaha bəndə olmaq. Mən Allaha bəndə olmağı bacarsam, bütün nəfsani rəzalətlərdən, fəsaddan uzaq olacağam hamsından. İndi yaxşı. Mən mənərifətullahə düzgün Allahı tanıyıb bəndətliyə necə çatım? A imam buyurur ki, hər bir dövrdə olan imamı tanıyıb itaat etməklə. Dövrümüzün imamı var. Bizi hazırdır və nazırdır. Hər işimizdən xəbərdardır. Nə ilə sög görür. Demək bu zamanə biz zamanə imamımızı yaxşıcə tanısaq və itaat etsək Allahı tanıyarıq. Zamanımızın imamı ən az fikirləşdiyimiz kişi. Ən az fikrinə düşdüyümüz adam. Gecə gündüz Xəyalın, fikrinin çəkmədiyimiz şəxs ki, hər bir şeyimizi, hər bir fikrimizi amma o çəkir. İstəyimizi dir tapşırmaq, bizə tapşırmaq sizin vəzifənizdir. İmam deyir, İmam zamanıdır. İşlərimizi bizə tapşırmaq sizin vəzifənizdir. İşlərimizi yoluna qoymaq bizim vəzifəmizdir. Mən nə, nə rabitə qururam İmamla? Necə rabitə qururam işlərimi ona tapşırmaq varsa, məsələsində? Dara düşəndə deyir 3 dəfə qışqır: "Ya Əbasa!" ürəyin nədir. Yəni hazır nazır bil imamı bu. Sən öz zamanının ön imamının hazır nazır bil sənin bütün hərəkətlər və əməllər və fikirlərinə. Əl-səlam dil ürəyimizdən keçənləri mən bilirəm. Ürəyimizdən keçən və bunu keçən söhbətlərimizdə sübut etdiyi ki, necə ürəyimizdən keçənləri bilir imam əleyhissəlatu vesselam. Əgər Əhli Beytin hədisləri, ziyarətnamələri, Nəhcül Bəlağa, Səyfə-i Səccadiyə dualar olmasaydı Biz Allahı necə düzgün tanıyardıq? Ay möminlər. Necə? Heç kim çox adam, bax mən üzr istirirəm bu ifadəmə görə. Çox adam öz əqidəsi barədə çox məlumatlı olmaq fikrində yoxdur. Deyil, təmbəldir, nə, nədir? Söhbət elleyən də qulansmır. Çıxıb bayıra, gincəyəli, çıxıb bayıra, gincəri. Ən əhəmiyyətli məsələdir də etiqad, əqidə, dügünlənib əməllərim ona. Biz elə bilirik ki, əməllərin düz olsa, ki doğrudan dələ başa düşürüyük. Əməllər düz olsa hər şey açılacaq. Hər şey əmələ bağlıdır. Hər şey əmələ bağlı deyil. Hər şey etiqada bağlıdır, əqidəyə. Əqidəyə bağlıdır. Oraya bağlıdır. Oraya düz olmasa əməlin heç xeyri yoxdur. Əməlin daha da şi, məsələn sən bir əməl yerinə yetirəsən ona 10 on versinlər, bir əməl yerinə yetirsə ona milyon versinlər. Bundan asıdır, bax bundan. O buradan asıdır, əqidələrdən. Bir yaxşılıq eləyəsən Onun əvəzində Allah sənə 1000 həsanə versin. Bir də var, bir yaxşılıq edirsən, Allah onu 1000 həsanənin yerinə milyard həsanə verir. O bura bağlıdır. Bax, Əli İmam Şeyx Əleyhissalamın ziyalətində, İmam Şeyx ağanın ziyalətində bir hədisdə gəlib ki, hər addın va bir dənə həcc yazılır, bir dənə ömrə yazılır. Bir hədisdə gəlib ki, hər addın va 1000 həcc yazılır. Bu necə olur? İmama sual verirlər, İmam dil məarifətindən asıdır. O burdan asıdır. Kimin məarifəti nə qədərdir? Ən aşağısı bir həcjsdir. Ən aşağısı bir həcjsdir verirlər. Mərifəti daha yuxarı olsa hə. Əleyhissalam Cabir ibn Abdullah Ənsari danışmışdı sizə. Cabir ibn Abdullah Ənsari deyir gördüm otur məscidin içində barmağı ilə yazı yazır torpağın üstündə gülə-gülə. Dedim nəyə gülürsən? Mayus hukuka nə güldürür səni? Dedi Yus hukunu hazihil ayə. Əlləzi yeqrauna. La ya'rifuna hak mərifətə. Məni bu ayə güldürür, Nur surəsinin Nur ayəsi. Oxuyurlar amma bilmirlər nə oxuyurlar, başa düşmürlər oxuduqlarını. Allah yerin göyün nurudur. Allahın nuru oxşur bir çıraq qabına, həmin çıraq qabının içində bir çıraq var, o çıraq şənin içindədir. Həmin şüşə həmin şənin ziyası atdıqca artır, mübarək ağac vasitəsilə yanır. O ağac zeytun ağacıdır. Nə şərqdədir, nə qərbdədir. Od ona toxunmadan yanır. Nur üstünə nur yığılıb, Allah istədiyini öz nuruna tərəf hidayət edər. Cabir ibn Abdullah Ənsari dedi ki, mən başa düşdüm ki, mən bildim bəyəmə nədir? Sən nə oxudun ordan? Və bir-bir başa salır ki, çıraq qabı kimdir, çıraq kimdir? Çıraq qabı peyğəmbərdir, çıraq mənəm, şüşə Həsənlə Hüseyndir. Və sair, və sair, və sair. Ta axıra qədər. Necə ki başqaları Müslüman tanındıqları halda Allaha cisim sifətləri verirlər. İmam Baqir əleyhissalam Araf surəsinin 80-ci ayəsini oxuyur. Lillahi əsmaul hüsna fətuhu biha ayəti bu. Ən gözəl adlar Allaha məxsusdur. Allahı o adlarla çağırın. Ardınca buyurur ki: "Nəhnu əsmaul hüsna". Allahın gözəl adları bizik. الذين لا يقبل الله من العباد عملا الا بمعرفته حنسه كي الله بندelerinin bizi tanımadan elədiklərinin heç birini qəbul eləməyəcək bizi tanımayan bəndəsindən elədiyini heç birini qəbul eləməyəcək və nəhnu wallah andusnallaha biz el kelimatul lati talaqqaha adam min rabbihi fata ba'ale biz o kəlmələri ki adam rəbbini o kəlmələrə and verdi Allah onun tövbəsini qəbul elədi Ayə belə dedim. Fətəllaqa Adəmə min Rəbbih kəlimatə fətəbəli inəvə təvəbbur rəhim. Adəm getdi Allahın qabağında kəlmələrlə danışdı. Cəbrayil gəldi də axırda gördü bunun tövbəsi qəbul olandıır. Əlbəttə Allahın iradəsi ilə baş verdi. Yəni Zərfədə belədir. Gəldi, öyrətdi Cəbrayil əleyhissəlam dedi Allahı dinləyən ki: Əntəlməhmud bihaqqə Muhammad. Allahumma salli aləhəmmad. سن محمود سان سن, سن آن محمده به حقی انتل اعلا به حقی علی سن اعلا سان خاطر من باسا انت فاطر السماوات بالعر سن یلل جویلل یردان سان به حق فاطمت الزهرا انتل الاحسان به حق الحسن انتل المحسن به حق الحسین دیدی bəsə qəbul oldu. İndi sizə and verirəm Allah ha, insafla cavab verin. Adəmlə Allahın arasında bu Əhləbeyt qapı oldu, olmadı? Oldu da Babullahdır da. Adəm qapı deyir özü. Amma Adəmlə Allahın arasında qapı lazımdır. Əhləbeyt oldu Adəmin qapısı. İblisi deyir gördüm oturmuşdu qaya üstündə əllərini qaldırmışdı ki, deyir dilahi bilirəm məni cəhənnəmə atacaqsan. Amma sənə and verirəm Muhammedə, Əliyə, Fatiməyə, Həsənə, Hüseynə məni cəhənnəmdə çox saxlama. İblis ha, belə olarım məqamını. Xülasə. Bu ki buyururlar, Əhli Beyt Allahın gözəl adlarıdır, yəni Allahın ayinələridir. Allahın əzəmətini, qudratını, elmin, hikmətin, rəhmətin, lütfun göstərən güzgülərdir Əhli Beytəleyhissalam. İmam Səccad buyurur ki: "Nəhnu əbvabulllah, Allahın qapıları bizdir və nəhnu əs-sıraatul müstəqim, biz düzgün yolumuzdur." Dediiklərimin hamısının sənədini yazmışam, yadımdan çıxıb demirəm. Hamısının sənədini yazmışam. Mə An-Nəhləxbar səhifə 14 baxılınca bu hədis. Bundan qabaq ki, hədis Əl-Müxtəsər cilt 1 səhifə 228. Hansı ünvanda? Hansı qapı ilə Allah'a yaxınlaşmaq istəsən, o qapılar yalnız və yalnız Əhləbeyt əleyhissalam. Cənnətin də qapısı yalnız Əhləbeytə (ə.s.) məxsusdur. O qədər hadis var. Seyid Haşim Bəhrani Mədinətül Ma'aciz -mə kitabında qeyd edir ki, cənnətin qapısının təqql babı budur: "Əşhedü an la ilaha illa Allah və əşhedü anna Muhammədən Rasulullah və əşhedü anna Aliya Bəliullah" (s.ə.v.). Təqql babı qapının zıvanoqu da yəni. Bilirik ki, peyğəmbərin çüniyəsi nədir uşaqlar? Möminlər. Ərəməcə niyəsi nədir? Nə adla çağırırsan? Əbol Qasim. Qasim. Böyük oğlunun adı Qasimdir. Böyük oğlunun adı Qasimdir ki, sonradan dünyasını dəyişib, onunla çağırırsan. Ömrünnə bu zahiri mənaddır. Gəlmişik finala çatmışıq, mövzunun finalına çatmışıq. Əsas mə məqsədə gəlirik. Bu zahiri mənasıdır. Qasimin atası. Batını mənası hədis və rəvayətlərdədir. Mərhum Şeyx Saduk Maani ul Ahbar kitabında Əbul Qasim adı barədə hədisi nəql edib. Sahabi deyir ki, indi yaxşı qulağaz Sa'al Turraza alayhissalam. Sa'al Turraza Əbül Həsən alayhissalam. İmam Rızadan soruşdum. Mömin qulağaz. Fə qultu dedim: "Lime kunniy an-Nəbi bi Əbül Qasim?" Niyə peyğəmbər Əbulqasım künyəsi ilə adlanıb? Faqale li'annak, lianahu kana lahu ibnun. Çünki onun bir dənə oğlu var idi. Yuqalu lahu Qasim, ona Qasim deyilirdi. Fakunniya <coughs> bihi və həmin künyə ilə adlanıb peyğəmbər. İndi qulaq as. Sahabə çox bilənmiz. Qale fa qultu dedim. Lahu, ibnə Rasulullah, ay peyğəmbərin balası. Gör nələri titirlər. Fəhləranı əhlən li ziyadətə. Məni, məni. Bu dediyim mənan dan daha artıq mənanı bilməyə layiq görürsən? Diqqət elədin? Dədü nə Əbulqasım Peyğəmbər Qasimin atası ürəyində demək istəyir ki, onu mən də bilirdim də. Qasimin atası. Məni Bu mənanadan daha artıq başqa bir bə mənası bəlkə var. Axı sizin sözünüz Quranın sözü kimidir. Çölü var, içi var da hə sözün. Çölü cəmaat üçündür, Qasımın atası. Layiq görürsən biraz artıq mə məlumat verəsən? Fə qala na'tdibal. Layiq görürəm səni. Qaytdı mənə dedi ki: "Əma əlimtə." Əma əlimtə, "Ən-Nəsullahu qala." Bilirsənmi peyğəmbər bir gün dedi. Ənə və Əli əbəva hazihil ümmə. Bir gün peyğəmbər dedi ki, mən və Əli bu ümmətin atalarıyıq. Bunu bilirsənmi? Bir dənə salavat dənər ki, uğun qaçsın. Allahumma salla ala Muhammad wa ali Muhammad. Dedi bu ayəni eşitmisənmi? Bu hədisi eşitmisən? Qultubəla dedim bəli. Qalə əmma alimtu annə rasulullah əbün li cəmiə ümmətihi biləsənmi peyğəmbər bütün ümmətün atasıdır bunu bilirsənmi və ali fihim əli də ümmətin içindədir deməli əlinin də atasıdır bir mənziləti qultubəla dedim bəli bilirəm qələ əma əlim təənə əliyən qasimul cənnəti və nar sən bilirsənmi əli cənnət və cənnətin qasimidir bölənidir əbül qasim açıqlanır yavaş-yavaş Sən bilirsənmi? Əli cənnətlə cəhənnəmi bölən adamdır. Əliyun hubbuhu jennə qasimun nar vəl-cənnə. Ha? Cənnətlə cəhənnəmi bölən Əli deyr. Hmm. Fəqultu lahu bəla dedim bəli. Dedi qala fəqilə lahu Əbu'l-Qasim. Ona görə peyğəmbərə Əbu'l-Qasim deyilir ki, li'annahu Əbu'l-Qasimin cənnəti və nar. O cənnətlə cəhənnəmi bölənin atasıdır. Qasimin yox, Əlinin atasıdır mənəviyyat aləmində. Mənəviyyat aləmində bunu mən demişəm bütün insanların atası Adəmdir. Adəmin atası torpaqdır. Torpağın atası Əbu Turabdır. Torpağın atası kimdir? Əli əleyhissalam Əbu Turabdır. Əli əleyhissalamın atası Hz. Peyğəmbərdir. Əbu Turab Dilal Əl-Ələslam niyə abu turə başlanıb? Mərifəti aşağı olan deyir ki, torpağın üstündə oturduğunu gör. Hı. Sözdür ki bu. Sözdür. Söz budur ki, Əl-Ələslam deyir Allah torpağı məndən yaradıb. Mənim nurumdan yer kürəsi, torpaq yaranıb. Torpaq məndən çıxan şeydir. Məndən çıxandan da Adəm yaranıb. Ha budur. Həqiqət bə budur. Günahlarımızın da bağışlanması üçün Allahla bizim aramızdakı qapı Əhli Beytə (aleyhissalam)dir. Kimə ziyarət edəcək Cami-i Kebirə? Ya veli-yi Allah! İmam Hadi deyir: "Ey Allahın vəliləri, inna və beynə və beynəllah zunuban. Mənnən Allahın arasında günahlar var. Laya'ati əleyha illə rizl, illə rizaqum. Sizin razılığınız olmasa, siz məndən razı qalmazsınız, Allah mənim o günahlarımı bağışlamayacaq." Sizə bax Mənim etiqadım budur ki, qiyamət günü bizi soruşul əhl-əbeyt eləyəcək. Çünki ziyalet-i Cami-i Kəbirdə bu var. Və iyabul xalq ilaykum və hesabuhum ilaykum. Bu ziyalet-i Cami-i Kəbirdədir. İnsanların bütün işləri sizə qayıdır, hesab kitabları sizdə aparacaqsınız. Ya veliyallah, ay Allahun veliləri, innə beyni və beynekum İnnə bəyinə və bəyinəllah mənlə Allahın arasında zunubən günahlar var. Layəətî əleyhā illə rizakum. Siz məndən razı olmasaz Allah o günahlarımı bağışlamayacaq. Yəni milyon dəfə istighfar eləsəm, gecələri səhər kimi ağlasam, minillərlə namaz qılsam ayəhli bəy. Siz məndən razı qalmasaz Allah məni bağışlamayacaq, faydası yoxdur. Qal axırıncı mətləbə çatdım. Sonuncu mətləb Biləndə bir şey var deyib də uzun şeker. Ona görə İmam Sadiq əleyhissalam dua barədə duağın 4 dənə şərt qoyub dua edəndə deyib, dua edəndə belə dua eləyin. Birincisi günah Allahı tərifləyin dua edəndə başlayanda Allahı tərifləyin. Sonra Allahın sənə verdiyi nemətləri diləvə gətir, yadına sal. Sonra öz günahlarından danış. Sonra axırda salavatdır. Salavat, salavat Əhləbeyt gəlir daxil olur. Yəni bu 3 dənəni elədin Əhləbeyt olmadı, o 3 dənə də xeyr olmayacaq ha. Salavat deyim, sonra istədiyini istə. Əli istə. əleyhissalam buyurur. Faman yuhibbuna minkum bir dənə da var bir şey, arxanı görmürəm. Faman yuhibbuna minkum nefa'u imanuhu. Sizlərdən kim bizi sefsə, imanı ona fayda verəcək. Ve yuqbalu minhu, yu, ve yuqbalu minhu amalihu. Ameli də qəbul olunacaq. Ve man lam yuhibbana minkum, sizlərdən kimsə bizi sevməsə, lam yenfə'u imanuhu, imanı fayda verməyəcək vel ayuq belu minhu amalu əməl amelleri də qabul olmayacaq. Nəhayət, sonuncu mətləb budur ki, bütün peyğəmbərlərin Allah'a açılan qapısı Əhləbeytdir. Onun də hədisini deyirəm vəs salam qala Rasulullah ma takamulətun nubuwwati linbi fil azlati arşın altında. Heç bir peyğəmbərin peyğəmbərliyi camil olmadı, hətta o vaxta qədər ki Urizat alayhi nubuwati va vilayatu ehli beyti. Mənim və ehli beytimin vilayətini iqrar edəndən sonra kamil oldular hamısı. Başqa bir hədis də var. Fatime Zehra'nın fəzilətini iqrar etməyən heç bir peyğəmbər peyğəmbər olmayıb. Ve yagir rubiha va biimamati ibn ammi Mənim və əmim oğlunun imamətini onlar iqrar etdilər, sonra Allah onların peyğəmbərliyini kamil elədi. Bəsairü dərəcət cilt 1 səhifə 73 Ya meşərləcin. Quran ayəsidir. Er-Rəhman surəsindədir. Ya meşərləcənnü vəl-ins. Ey cinlər və insanlar. İn istəətun an tənfuzü min aqtārəssəmāwāti vəl-ərs. İstəyirsənsə Yerlərin və göylərin üfüqlərinin yarıb qalxasız ucalmaq istəyirsiz? Fənfuzu qalxın, hərəkət eləyin. La tənfuzunə illə bisultan. Amma sultan olmasa heç yerə çıxa bilməzsiniz. İmam Sadiq buyurur ki, sultan yəni biz, həccət. Biz Əhlibeyt əleyhissalam olmadan heç bir zirvəyə çata bilməzsən. Ki o sultanlardan, həccətlərdən biri də məclisində cəm olduğumuz Həzrəti Əbə Abdullah Hüseynəleyhissalatü vesselamdı ki, onu şiddətli şəkildə, acınacaqlı formada Kərbəla çölündə qətlə yetirdilər. Başına ən ağır müsibətləri açdılar. Övladlarının başına ən ağır müsibətləri açdılar. Bir dənə şeyə görə bax sən mən dinin yəni sona Xəcalət çəkə İmamınsinin qabağında elədiyimiz günahlara görə ki, oğlunun qulaq, qocağında oxlanmağını mənə görə razılaşıb. Mən düz yolda olub. Mən iman yərisi olum. Hə, qızların namuslarının qeylətinin başını o müsibətlərin gəlməsinə, küçələrdə gəzdirilməsinə, ayaqyalın gəzdirilməsinə, döyülməsinə, bədənləri gömcə yerədilər. Bir dənə şeyə görə razılaşıblar hamısı. Mən düz yoldubum. İslam yaşasın in yaşasın. Allah kəlməsi ürəklərdən getməsin. Allah bizi Əhləbeytəleyhissalamdan, İmam Seyyid ağadan ayırmasın. Amin.